Paytaxtın Nəsimi rayon ərazisində bıçaqlanma olub. Fakt 3-cü mikrorayon dairəsi adlanan ərazinin yaxınlığındakı kafelərdən birində qeydə alınıb. Müştərilər arasında kütləvi dava baş verib. Həmin vaxt kafedə olan 35 yaşlı Bəhruz Babayev onları sakitləşdirmək istəyib. Bu zaman dava edənlərdən biri Babayevi söyüb. Dalaşanları ayırmaq istəyən Bəhruz özü də onlara qoşulub. Naməlum şəxslərdən biri üzərindəki bıçaqla Babayevin kürək və qol nahiyəsinə zərbələr endirib. Daha sonra həmin şəxslər ərazidən qaçıblar. Hadisə barədə Bəhruz Babayevin qardaşına xəbər verilib və yaralı qardaşın köməkliyi ilə xəstəxanaya çatdırılıb, əməliyyat olunub. İki bıçaq xəsarəti alan Babayevin vəziyyəti orta ağır qiymətləndirilir. Polis davada iştirak edənlərin kimliyini araşdırır. Faktla bağlı cinayət işi açılıb.